Bugün daha iki gənc suların qoynunda həyatla vidalaşdı. Acı hadisə Sumqayıt şəhəri Corat qəsəbəsi ərazisində baş verib. Fövqəladə Hallar Nazirliyinin böhran vəziyyətlərində idarə etmə mərkəzinin bu barədə məlumat verilib və kiçik həcimli gəmlərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc xilas ediciləri hadisə yerinə cəlb olunublar. Hazırda axtarış işləri aparılır və bildirildiyinə görə dənizə batan şəxslər əslən Tovuz rayonundan olan iki tələbədir.